Bismillahirrahmanirrahim. Velhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Ebil Qasimil Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. وعلى آله الأطيبين الأطهرين المنتجبين سيما بقية الله في الأراضين. اللهم إني أحمدك وأستعينك وأستغفرك وأتوكل عليك. والسلام على أئمة المسلمين وحماة المستضعفين وهداة المؤمنين. أوصيكم ونفسي بتقوى الله. Özümü və dəyərli cümə iştirakçılarına ilahi təqvaya riayət etməyə dəvət edirəm. Təqvalıların bir xüsusiyyəti ki, İmam Əli əleyhissalamın dilindən bəyan olunur. Bir xüsusiyyəti də, bir neçə xüsusiyyətləri də belədir. Fizzəlazili və qurun və fil məkarihi səburun və firrəxai şəkurun. Təqvalılar çətin hadisələr qarşısında möhkəmdirlər. Müxtəlif çətin hadisələrlə insan həyatda qarşılaşa bilər. Ki, orada möhkəmlik istəyir, dayanıqlıq istəyir. Təqvalılar belə hadisələrin qarşısında möhkəmdirlər. Xoşagəlməz hadisələrin qarşısında səbirlidirlər. Müxtəlif xoşagəlməz hadisələr ola bilər. İnsanın həm şəxsi, həm ictimai həyatında səbirlidirlər, dözümlüdürlər. Və o aramlıq vaxtı, o şadlıq vaxtı və neymətlərin bolluq zamanı isə şükr edəndirlər. Üçüncü Həzrətin qeyd elədiyi xüsusiyyət də budur. Şad olan vaxtı, hər şey qaydasında olanda Allahı unutmurlar. Allahın bu neymətlərinə görə şükr edirlər. Allah Teala inşallah bizi də təqvalılardan qərar versin. Amin. Mübarək Ramazan ayında qərarlaşmışıq. Allaha həmd olsun, şükürlər olsun, bizi bu aya qovuşdurub, bizə icazə verib, onun qonaqlığında iştirak eləyək. Allah Teala hər birimizə ləyaqət versin, bu əvəz olunmaz fürsətdən layiqincə istifadə edək inşallah. Amin. Həzrəti Peyğəmbər Əkrəm Şəbaniyyə xutbəsində buyurdu ki, bu elə bir aydır ki, Allahın ziyafətinə dəvət olunmusunuz. Və huvə şəhrun du'itum fihi ila ziyafətillah. Allah Teala xüsusi olaraq öz bəndələrinə dəvətnamə verib, dəvət edibdir öz qonaqlığına. Və cu'iltum fihi min əhli kəramətillah. Və bu ayda Allahın əziz bəndələrindən, o seçilmiş bəndələrindən hesab olunursunuz. Allah sizi belə qərar veribdir. Qabaqçı fəqərələrdə qeyd eləmişdir. Bu ayın gündüzləri bütün gündüzlərdən dəyərli, gecələri bütün gecələrdən dəyərli, saatları bütün saatlardan, hər bir anı digər anlardan seçilir və dəyərlidir. Boş yerə deyil, yəni bu xatırlatmalar. Böyük fürsətli gərək hər anından insan bacardığı həddində istifadə eləsin. Bu xütbənin ardı barədə bəzi mətləblərə işarə eləmək istəyirəm və Həzrətin tövsiyələri var oruç tutanlara ki, bu ayda neynəsinlər? Elə bu xütbənin əsasında hamımıza istəyirəm Həzrətin tövsiyələrini xatırladım. Ardınca xütbədə Həzrət belə bəyan edir. Ənfasəkum fihi təsbih və nəvmukum fihi ibadə və əməlukum fihi məqbul və duaukum fihi müstəcab. Sizin nəfəsləriniz təsbihdir bu ayda. Allahı zikr eləməkdir. Subhanallah deməkdir. O nəfəs ki, alıb verirsiniz, bunun özü Allahı yad eləməkdir. Belə bir ayda qərarlaşıbsınız. Nəfəs alıb verməyiniz belə ibadətdir. Yuxunuz, yatmağınız bu ayda və nəvmukum fihi ibadə.
yuxularınız ibadətdir. Bəziləri belə başa düşür ki, bu fəqərənin mənası budur ki, gərək gedib yatasan, ibadətdir. Xeyr, Həzrət bəyan eləmək istəyir ki, yuxu ibadət olduğu halda, indi gör ibadət nədir bu ayda? Bəli, əgər insan Allah eləməsin, günaha mürtəkib olsa, günaha mürtəkib olursa, bəli, onun üçün elə yatmaq, günaha mürtəkib olmaqdan daha yaxşıdır. Hər bir halda elə bir ayda Həzrət Ələm ayı tanıtdırır bizə ki, yuxularınız, yatmağınız belə bu ayda ibadətdir. Bu başqa aylarda yoxdur belə bir şey. Ki, insan yata, onun üçün ibadət yazır. Bu ayda yatmağınız belə ibadətdir. Əməlləriniz bu ayda məqbuldur. Yəni qəbul olunur əməlləriniz. O birisi aylarda məlum deyil, insan əməlləri yerinə yetirir. Allah Teala vədə verir, bu ayda əməlləriniz Allaha xatir, əməlləriniz qəbuldur. Və dualarınız müstəcabdır, qəbul olunmuşdur. O ki, bu ayda dualar edirsiniz, qəbul olunur. Bu fəqərənin mənası barəsində də qabaqlarda danışmışıq. İnsanın bütün duaları qəbul olunur. İndiyə Allah məsləhət bilir, biraz sonra verir və yaxud ən uzağı budur ki, qiyamət günü onu, həmin şəxsin duasını başqa bir məsələ ilə bərpa edir. Hər bir halda biz duadan əl çəkməməliyik və bu ayda vədə olunur ki, dualarınız müstəcabdır. Dua Allahla rabitədir, Allahla ünsiyyətdir. Bu ayda da daha çox bu ünsiyyəti qoruyub saxlamalıyıq. İndi ki, dualar bu ayda müstəcabdır. Fəsəlullaha rabbəkum biniyyatin sadiqə. Allahdan o sədaqətli, səmimi niyyətlərinizlə istəyir. Nəyi istəyək? Daha çox axirətimizə faydalı olan, dünyamıza ki, axirətimizi həll edir, bu məsələləri Allahdan istəyək, sadiq niyyətlərlə. Dünya və axirətimizə, yalnız dünya deyil, yalnız axirət deyil, dünya və axirətimizə faydalı olanları Allahdan sadiq niyyətlə istəyək. Və qulubin tahirə. Həzrət buyurur, sadiq niyyətlə və pak qəlblə. Allahdan nəyi istəyin? Ən yuvəffiqakum lisiyamihi və tilavəti kitabi. Allahdan istəyin ki, sizi oruca, oruc tutmağa və Quranı, Allahın kitabını tilavət etməyə müvəffəq eləsin. Orada orucdan məqsəd dünən də danışanda qeyd elədik. Həqiqi oruc tutmaq, Allah istəyən kimi əyimmə, imamlarımız bizə bəyan eləyən kimi oruc tutmağa çalışmalıyıq. Həzrət buyurur bu ki, dualarınız bu ayda müstəcabdır. Allahdan sadiq niyyətlə və pak qəlblə istəyin ki, sizi o həqiqi oruca çatdırsın və Quran oxumağa sizi müvəffəq eləsin. Quran nazil olan ayda qərarlaşmışıq. Hər şəxs öz durumu həddində Quranla ünsiyyətdə olmalıdır, qabağa getməlidir. Bu müqəddəs və möcüzə olan kitabla ünsiyyətini çoxaltmalıdır. Tez-tez özümüzə təkrarlanmalıyıq. Aramızda möcüzə var. Bizim ixtiyarımızda Peyğəmbər Əkrəmin möcüzəsi var. Quran-ı Kərim möcüzədir. Bu ay o möcüzəyə yaxınlaşmaq üçün fürsətdir. Quran-ı Kərimi oxuya bilməyənlər üçün gözəl fürsətdir. Adam Allahdan sadiqanə istəyə ki, ilahi mənə kömək ol, bu ay Quranı öyrən. O Quran ki, onu mənim üçün göndərmirsən, bəşəriyyət üçün göndərmirsən ki, o düz yolu tanısınlar. Mən oxuya bilməsəm, mənasını bilməsəm, mən o səadət yolunu tapa bilmərəm. Ona görə ilahi mənə kömək ol, mənə yardım et. Bu fürsətdir, bu ayda mən Qurana yaxınlaşım, Quranı oxuya bilim. Oxuya bilənlər daha artıq öyrənməyə çalışmalıdırlar. Hərə öz həddində Quran bir dəryadır. Nə qədər
ona yaxınlaşsan, öyrənsən, insanın ömrü çatmaz Quranın lazımı həddə öyrənsin. Ona görə həmişə bu müqəddəs kitaba ehtiyaclıyıq. Peyğəmbər Əkrəm buyurdu ki, sadiq niyyətlə, pak qəlblə Allahdan istəyin. Bir oruca sizi müvəffəq eləsin. Gözəl oruc tuta, həqiqi oruc tutanlardan olaq. Bir də Quran tilavətinə. فَإِنَّ الشَّقِيَّ مَنْ حُرِّمَ غُفْرَانَ اللّٰهِ فِي هَذَا الشَّهْرِ الْعَظِيمِ Həzrət ardınca buyurur ki, ən bədbəxt insan o şəxsdir ki, belə bir Allahın bağışlanma ayında özünü, belə bir əzəmətli, belə bir uca ayda özünü Allahın bağışlamasından məhrum eləsin. Məhrum eləmək necə olur? Allahın bu dəvətinə üz çevirəsən. Allah ki, dəvət edib hamının öz ziyafətinə, Allahın bu dəvətini rədd eləyəsən, inkar eləyəsən, qəbul etməyəsən, bu şəxs səbəb olar ki, Allahın bağışlanmasından özünü məhrum eləsin. Həzrət buyurur, bu ayda ən bədbəxt insan odur ki, özünü məhrum eləsin bu şeylərdən. Ardınca bayaq qeyd elədiyim kimi Həzrət tövsiyələr edir. Birinci tövsiyə budur. Vəzkuru bicu'ikum və ətəşikum fihi cu'a yevmil qiyaməti və ətəşə. O ki, ac qalısınız, susuz qalısınız, bu aclıq və susuzluqla qiyamətin aclıq və susuzluğunu xatırlayın. Boş yerə olmasın sizin oruç tutmağınız, gün çıxandan, gün batana kimi sadəcə ac qalmaq olmasın. Belə mərifətlə olsun, agahlıqla olsun. Qiyaməti xatırlayın. Ümumiyyətcə bilirdik ki, acılar var, acılıq çəkilər. İndi onu artıq hiss edirsiniz, bunu da fikirləşin. Bir hədisdə vurğulanır ki, orucun vacib olma hikmətlərindən biri budur, təbəqələr bərabərləşsin. O ac qalmaqla, susuz qalmaqla, qiyamətlə yanaşı bu fəqir insanları, miskin insanları da fikirləşsin. Çünki özü daha yaxşı başa düşəcək. وَتَسَدَّقُوا عَلَى فُقَرَائِكُمْ وَمَسَاكِينِكُمْ Ardınca elə Həzrət bu məsələyə işarə edir. Fəqirlərinizə və miskinlərə sədəqə verin bu ayda. Bu da Həzrətin başqa tövsiyəsidir. Və insan daha çox çalışmalıdır öz məntəqəsində, öz qohum əqrabasında olan fəqirləri önə salsın. Və vəqqiru kəbarəkum vərhəmu siğarəkum və silu ərhəməkum. Həzrətin başqa tövsiyəsi budur. Böyüklərə ehtiram göstərin. Böyüklərin ehtiramını qoruyub saxlayın. Kiçiklərə rəhm eləyin. Uşaqlara rəhm eləyin və qohum əqrabanızı silə rəhm eləyin, ziyarət eləyin. Baxın, o Həzrətin tövsiyələrdir. Həzrəti Peyğəmbər Əkrəmin tövsiyələri də oruç tutanlar üçün. Bütün günlərdə, bütün vaxtlarda lazımdır bu tövsiyələr. Bu ayda xüsusi diqqət eləməliyik. Əgər bir səhlənkarlığımız var idisə, qohum əqraba ilə əlaqəmiz yoxdur uzun müddət, götürək, analiz eləyək, götür-qoy eləyək, kimdən əlaqə saxlamırdı? Peyğəmbər Əkrəmin sözünə qulaq asmaq naminə qohum əqrabaları yad eləyək, böyüklərə ehtiram göstərək. Vəhfəzu əlsinətəkum və qəzzu əmmə la yəhillun nəzəru iləyhə əbsalikum. Dilinizi qoruyun. Başqa aylarda diqqət eləmirdinizsə, bu ayda daha çox diqqətli olun. Dilinizi qoruyun. Dilinizlə başqalarını incitməyin. Allah eləməsin, yalan, qeybət, töhmət, bu kimi günah əməllərə mürtəkib olmayın. Dilinizi qoruyun. Ümumi sözdür. İnsan çalışır dilini qorusun. Ən yaxşı yollardan biri danışmazdan öncə adam düşünər ki, mən bu sözü desəm Allahın xoşuna gedər, getməz. Və gözünüzü baxılması haram olan səhnələrdən qoruyun. Həzrətin başqa tövsiyəsidir. Və amma la yahullu istima'u ilayhi əsma'akum. Eşidilməsi qadağan olan, günah olan
sözlərdən, səslərdən də qulağımızı qoruyun. Bu da Həzrətin başqa tövsiyəsi. Və təhənnənu alə əytəmin nəs kəmə yətəhənnənu alə əytəmikum. İstəyirsinizsə sizin yetimlərinizə qarşı mehriban olsunlar, siz də başqalarının yetimlərinə qarşı mehriban olun. Həzrətin başqa tövsiyəsi budur. Məsumlarımız çox tövsiyə etdiyi, dinimizdə təkid olan məsələlərdən biri də yetimlərə qayğıdır. Həzrəti Əli əleyhissalam 3 dəfə təkid edir, sizə yetimləri tapşırıram, sizə yetimləri tapşırıram, sizə yetimlərə qayğı göstərməyi, onlara məhəbbət bəsləməyi tapşırıram. Və tubu ilallahi min zunubikum. Bu ayda günahlarınızdan Allaha tövbə eləyin. Bağışlanma diləyin Allahdan. Və sonuncu qeyd elədiyim Həzrətin tövsiyəsi budur. Vərfəu iləyhi əydikum bid-du'a fi awqatis salavatikum fə innəhə əfsalus saat. Əllərinizi duaya qaldırın, xüsusilə namaz vaxtlarında. Çünki ən üstün vaxtlardır, ən üstün anlardır. Bu anlarda əlinizi duaya qaldırın və Allahdan dünya və axirət xeyri özünüz üçün istəyin. Həzrətin bu kəlamından, bu sözündən istifadə edərək müqəddəs azan ərəfələrində, namaz ərəfələrində Allahdan istəyirik İmam Zaman salamun aleyhin zuhurunu təcil eləsin. Bu mübarək müqəddəs ayda bizi bağışlanmışlardan və bunun vasitəsilə Allaha yaxınlaşanlardan qərar versin. Allah Teala bizi həqiqi oruç tutanlardan, bütün bədən üzvlərimizlə oruç tutanlardan qərar versin. Allah Teala bizi İmam Zaman salamun aleyhin gəlişinə zəmin yaradanlardan qərar versin. Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leyletil qadr ve ma adrake ma leyletul qadr. Leyletul qadr hayrun min elfi şehr. Tenezzalul melaiketu ve ruhu fiha biizni rabbihim min kulli amr. Selamun hiye hatta matla'il fajr. Sadaqallahul aliyyul azim.